Azərbaycanlı diktor Lyudmila Nəzərli koronavirusa yoluxub. Bu haqda onun qızları bildiriblər. Onların sözlərinə görə, xəstəxanaya yerləşdirilən diktorun vəziyyəti ağırdır. O hazırda reanimasiyada müalicə alır. Qeyd edək ki, Lyudmila Nəzərli Azərbaycan radiosunda çalışıb. 2014-cü ildən indiyədək CBC telekanalında televiziya təlimçisi kimi fəaliyyətini davam etdirib. O, ötən il tərəqqi medalına layiq görülüb.